Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədilə zəruri tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri, Səbəli rayonu Zəhir Hacıbəyov küçəsi 18 ünvanında yerləşən Love City kafesində keçirilən yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı noksanların mövcud olduğu, həmin noksanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, obyektin tavan, divar və pilləkən qəfəsinin bəkdilməsi üçün mənşəyi bilinməyən yanan materiallardan ibarət bəzək güzdüklərindən istifadə olunub. Təxliyə planı mövcud deyil və obyekt yanğın zamanı insanların köçürülməsinə kömək edən qurğularla tam təmin olunmayıb. Quraşdırılmış avtomatik yanğın xəbərverici siqnalizasiya qurğusuna xidmət lisenziyası olan ixtisaslaşmış təşkilat tərəfindən həyata keçirilməyib. Elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydasının tələblərinə uyğun quraşdırılmayıb. Yanğın təhlükəti törədə bilən keçirici müqavimətin əmələ gəlməməsi üçün birləşmə sahələri və sonluqları xüsusi sıxaclarla və ya qaynaq yolu ilə bəkidilmir. Yanğın təhlükəsizliyinin təmin edilməsi üçün əmrlə yanğına qarşı rejim möhkəmləşdirilməyib, obyektin əsaslı təmiri, yenidən qurulması və genişləndirilməsi zamanı tikinti layihə sənədləri Dövlət Yanğın Nəzarəti Xidməti ilə razılaşdırılmayıb. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarın davam etdirilməsi nəticəsində orada hər hansı baş verə biləcək yanğın qısa müddətdə genişlənərək fəcəini qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alaraq Yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin kobud pozulması faktları aşkar edilmiş, Bakı şəhəri, Səbail rayonu, Üzeyir Hacıbəyov küçəsi 18 ünvanında yerləşən Love City kafesinin fəaliyyətinin dayandırılması barədə qərar qəbul olunub və qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib.